Mən Məmmədova Fərqanə Aydın qızı. Sizdən bir ana kimi çox xahiş edirəm. Mənim balama köməkliyə edin. Gülay anadan gəlmə talasmiya xəstəliyindən əziyyət çəkir. Artıq Gülay 14 yaşın içindədir. 2009-cu ildən talasmiya mərkəzində qeydiyyatlı olaraq xəstədir. Hər ay 2-3 paket qan alır. Hər gün dərmanlar, iynə. Yəni Gülayın hər gün həyatı, yəni bu aparatla, çünki bu 10 saatı bu aparatla keçir. İynə göbəyi ətrafına qoşulur. Göbəyi ətrafına, yəni bu aparat 10 saat bu uşağın üstündə qalır. Çünki bu qan aldığına görə ürəyinə, qaraciyərinə dəmir yığılır. Bu dəmir qovucu iynədir. Çox xahiş eləyirəm, bir çarəsiz bir ana kimi mənim balamın yaşamasında yəni vasitə olun, səbəb olun. Gülayın donoru sağalması üçün bir vasitə olun. Ola bilər ki, bu Gülay üçün bir son bir şans ola bilər. Xahiş edirəm, səsimə səs verin. Yəni, kim yəni, əlaqə saxlamaq istəsə, biz özümüz hal-hazırda yəni, Qaradağ rayonu Ümid qəsəbəsində yaşayırıq. Əslən, Ucar rayonlanıq. Yəni, mənim özümdən kim əlaqə saxlamaq istəsə, yəni, telefon nömrəmi deyirəm 051-317-4051. Əvvəlcədən yəni sizə çox təşəkkür edirəm. Xahiş edirəm ki, yəni